Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejiminə 36 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumatda Ermənistan Respublikası Çəmbər əhalinin ərazisindəki adsız yerlərdə yerləşən mövqelərdən Gədəbəy rayonunun Zamanlı kəndində yerləşən mövqelərimizin atəşə tutulduğu bildirilib. Həmçinin işğal altında olan Ağdam rayonunun Yusifcanlı mərzili, Xocavənd rayonunun Kurapatkino, Füzuli rayonunun Gərvənd, Qaraxanbəyli, Kürtlər, Cəbrayil rayonunun Mehdili kəndləri yaxınlığında həmçinin Goranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. 190 manatı kartından çəkməyən insanların kartının bloklanması məsələsinə yenidən baxılmalıdır. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin keçirilən iclasında komitə sədrinin mavini deputat Əli Məsimli deyib. Deputat bildirib ki, aprel ayında verilən 190 manat mayda da verilib. Stat, yenidən qapanmaya gedilib. Buna görə də insanlara 190 manat ödəniş yenidən verilməlidir. Statın sonu. Milli Məclisin deputatı, İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Rüfət Quliyev tibbi ərazi bölmələrini idarə etmə birliyini tənqid edib. O, açıqlamasında bildirib ki, 2 ay öncə Lənkəranda poliklinikada işləyən həkimlər onun qəbulunda olublar. Stat, onların hamısına söz verilmişdi ki, maaşları 3-5 dəfə artıq olacaq. Həmin həkimlər həyatlarını riskə atırlar. Təbib həmin həkimlərə ayrılan pulları vermir. Statın sonu. Millətvəkili deyib ki, məsələ ilə bağlı onun yanına şikayətə gəliblər. Stat, təbibin bu məsələ ilə bağlı yanaşmasında iki qəbahət var. Həkimlərə pul verilməyib və mənim müraciətimə 40 gündən çoxdur reaksiya göstərilməyib. Təbib məsuliyyətini başa düşməlidir. Statın sonu. Parlamentari qeyd edib ki, avqustun 4-də təbibə zəng edib və deputat kimi qurumla danışmaq istədiyini bildirib. Lakin bu mümkün olmayıb. Real Partiyası avqustun 4-də onlayn qurultay keçirib. Bu barədə qurultayın təsis etdiyi siyasi komitənin üzvü Natiq Cəfərli məlumat verib. O bildirib ki, qurultaya 108 nümayəndə seçilsə də, onlayn müzakirədə 98 nəfər iştirak edib. Onun sözlərinə görə İlqar Məmmədov qurultayda sədr seçilməyib. Stat, qurultayda partiyanın nizamnaməsi və proqramı qəbul edildi. Siyasi komitə təsis edildi və üzvlər seçildi. Sədri də siyasi komitə seçəcək. Statın sonu. Siyasi komitəyə İlqar Məmmədov, Erkin Qədirli, Natiq Cəfərli, Rəsul Cəfərov, Zaur Qurbanlı və Mahmud Mahmudov üzv seçilib. Natiq Cəfərli siyasi komitənin genişləndiriləcəyini də istisna etməyib. O qeyd edib ki, qurultay kollegial orqan kimi siyasi komitəyə geniş səlahiyyət verib. Livanın paytaxtı Beyrutda güclü partlayış baş verib. Bütün dünyanın gündəmində olan faciəvi hadisə zamanı 100-dən artıq insan ölüb. Yaralıların sayı 4000-dən artıqdır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Livan cəmiyyəti bildirir ki, insanların xilas edilməsində təxminən 75 təcili yardım maşını iştirak edib. Ölənlərin sayı saat-bə-saat artmaqdadır. Şiddətli partlayış səbəbindən ölkədə matəm elan edilib. Livanın Al-Kataib partiyasının baş katibi Nizar Nacaryan Beyrutda baş vermiş partlayış nəticəsində ölüb. Birləşmiş Millətlər Təşkilatının 48 əməkdaşı isə yaralanıb. Ölkənin Səhiyyə Naziri Həməd Həsən açıqlamasında ölənlərin sayının arta biləcəyini deyib. Nazirin sözlərinə görə paytaxtdakı partlayış zamanı ölənlər arasında tibbi işçilər də var. Güclü partlayışın dalğası yaxınlıqdakı yaşayış sahələrində də hiss edilib. Bəzi evlərə və ofislərə ziyan dəyib. Hazırda Beyrut fəlakət bölgəsi elan edilib. Yeri gəlmişkən, dünyanın diqqət mərkəzində olan insan qətliamına çevrilən dəhşətli faciənin səbəbləri ilə bağlı 3 versiya irəli sürülüb. Bəzi ekspertlər partlayışın terror aktı olduğunu ehtimal edir. Livanın LBC International telekanalı isə hüquq mühafizə orqanlarının ilkin nəticələrinə istinadən bildirib ki, Beyrut limanında yaşanan hadisəyə səbəb qaynaq işləri zamanı 2700 ton selitrin partlaması olub.
Digər yerli telekanalların bildirdiyinə görə isə dəniz limanı ərazisinə raket zərbəsinin endirilməsi istisna deyil. Bəzi mənbələr isə partlayışın pirotexnika ambarında baş verdiyini yazıb. Faciə gerçəkləşən zaman Beyrutda olan 10 nəfər Azərbaycanlı dənizçinin taliyinə aydınlıq gətirilib. Ölkəmizin Livandakı səfiri Ağasəlim Şükürov bildirib ki, insidentin baş verdiyi yerdən aralda yerləşən səfirliyin binası zərər görməyib. Beyrut limanına gəmdə olan 10 nəfər Azərbaycanlı dənizçi isə Livan hökuməti tərəfindən təxliyə edilib və onlar da heç bir xəsarət almayıb. هيدا هو كل داونتاون كسر كل شيء تكسر كل شيء تفزع ما بعرف هو انفجار احنا مش عارفين شيء صراحة Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.